vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Kesal TV-nin efirində siyasi baxış verişini izləyirsiniz. Ölkənin daxili və xarici siyasətində gündəm olduqca aktivdir. Ölkə başçısı Cənab Prezident İlham Əliyevin Qarabağın növbəti səfəri Kəlbəcər, Göygöl və Laçın rayonlarına oldu. Bu səfərdən dünyaya hansı mesajları ünvanladıq? Digər tərəfdən isə Mərkəzi Asiya ölkələri ilə Azərbaycan arasındakı əlaqələr gün-gündən daha da genişlənir. Mərkəzi Asiya ölkələri ilə Azərbaycan arasındakı bu yaxınlaşma ölkənin xarici siyasətində hansı prioritet istiqamətləri işıqlandıracaq? Bu və digər suallarımıza politoloq Şəbnəm Həsənova ilə bərabər cavablar tapmağa çalışacağıq. Şəbnəm xanım, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm zamanınızı ayırdığınız üçün və təklifimizi qəbul etdiyiniz üçün. Şəbnəm xanım, belə bir sualla başlamaq istəyirəm mövzumuza. Gündəmin aktual mövzularından biri hazırda ölkə başçısının Qarabağa növbəti səfəridir. Buna qədər çox olub, yəni dəfələrlə səfərlər olub, amma bu səfər özünün bir sıra xüsusiyyətlərindən fərqlənir. Yəni Kəlbəcər, Göygöl və Laçın olan səfərlərdən söhbət gedir təbii ki. Komando birliklərinin yaradılmasından danışmaq istəyərdim. Sərhəddə də xüsusilə son zamanlarda təxribatlar Ermənistan tərəfindən daimi olaraq törədilir. Yenə də davam edir bu təxribatlar. Bu təxribatların davam etdiyi dövrdə komando birliklərinin yaradılması sizcə Ermənistana hansı mesajları ünvanlayır? Müzakirələrə olduqca bir aktual bir giriş verdiniz. Heç şübhəsiz ki, ümumiyyətlə Cənab Prezident İlham Əliyevin işğaldan azad olunmuş rayonlarımıza, şəhərlərimizə, ümumiyyətlə hər bir qarış torpağına etdiyi səfər olduqca mühüm tarixi və strateji əhəmiyyət kəsb edir. Və bütün bu reallıqlar kontekstində heç şübhəsiz ki, Göygöl, Laçın və Kəlbəcər rayonlarına edilən səfər həm də açılan deməli yerlər, ümumiyyətlə təməli qoyulan yerlər olduqca mühüm əhəmiyyət kəsb edir. Burada N saylı hərbi hissənin açılışı olsun, deməli sanatoriyanın açılışı olsun, muzeylərin təməl qoyma mərasimi olsun, Həkəri çay su anbarı olsun, olduqca mühüm məsələdir. Amma biz dönəcək olarsaq sizin də qeyd etdiyiniz kimi Füzulidən sonra hərbi komando birliklərinin Kəlbəcərdə deməli yaradılması olduqca mühüm əhəmiyyət kəsb edir. Bilirsiniz ki, son günlərdə Ermənistan tərəfindən Azərbaycana qarşı revanşist fikirlər səsləndirilir. Bütün bunların fonunda postmüharibə dövründə cənab prezident İlham Əliyev bütün qətiyyəti ilə vurğulamışdı ki, artıq Azərbaycan ordusu Türk ordu modeli üzərində qurulur. Və mediadan da çox yaxşı məlumdur ki, mütəmadi olaraq Azərbaycan və Türk əsgərləri və zabitləri davamlı şəkildə qış-yay təlimlərində iştirak edirlər, gücünü artıq birləşdirirlər. Və siz bilirsiniz ki, son günlərdə Cənab Prezidentin Özbəkistana səfəri oldu və bu istiqamətdə də olduqca mühüm əhəmiyyətli bir sazişlər imzalanmış oldu hərbi müstəvidə təbii ki. Bu baxımdan mən düşünürəm ki, hərbi komando birliklərinin yaradılması artıq Azərbaycan ordusunda gedən o islahatların ən ciddi təzahür forması idi. Çünki Azərbaycan ordusu artıq bilinir ki, sadəcə forma və məzmun baxımından dəyişmir. Eyni zamanda praktiki və əməli iş baxımından dəyişir. Təbii ki, bu baxımdan hərbi komando birliklərinin yaradılması olduqca mühüm əhəmiyyət kəsb edir. Və 1993-cü ilin aprel ayında işğal altına düşən həmin bu rayonumuz bilirsiniz ki, olduqca strateji deməli əhəmiyyətli bir rayon idi və bu rayonun deməli işğal altına düşməsi ilə Azərbaycan böyük bir məndəyədim ki, itki ilə nəticələnmiş oldu. Heç şübhəsiz ki, bu məsələ AXC müsavat cütlüyünün olduqca siyasi səriştəsizliyi nəticəsində bu rayonumuz işğal altına düşmüşdü. Təbii ki, bütün bu məsələlər fonunda illərlə aparılan deməli siyasət öz müsbət bəhrəsini vermiş oldu. Və cənab prezident şəxsi heyət qarşısında çıxış edərkən bildirdi ki, biz müxtəlif istiqamətlər üzrə güclənməli idik. Siyasi cəhətdən, beynəlxalq aləmdə biz deməli mövqelərimizi gücləndirməli idik. Digər baxımdan, iqtisadi baxımdan da Azərbaycan artıq regionun ən inkişaf etmiş dövlətinə çevrilməli idi və çevrildi də. Təbii ki, 26 iyun Silahlı Qüvvələr gününün həm də orada qeyd edilməsi mən deyəlim ki, simvolik baxımından olduğu qədər eyni zamanda düşmənə ötürülən mesajın qətiyyəti baxımından da olduqca vacib əhəmiyyət kəsb edir və cənab prezidentin deməli çıxışı zamanı bir mühüm məsələ olduqca vacibdir və bildirdi ki, Azərbaycan-Ermənistan sərhəddi boyunca biz mövqelərimizi deməli artırırıq. Burada deməli mövqelərimizin möhkəmləndirilməsindən söhbət gedir. Heç şübhəsiz ki, bu artıq Ermənistanın əl-qolunu bağlayacaq. Çünki bilirik ki, Ermənistan müxtəlif təxribatlara yol verir və bilərəkdən bunu edir. Əsas məqsəd hərbi əməliyyatları Azərbaycan bölgəsinə köçürməkdir və bu baxımdan da artıq mövqelərimizi deməli gücləndirməyimiz, möhkəmləndirməyimiz Ermənistan
Ermənistanın ata biləcəyi revanşist ideyaları mən deyərdim ki, tamamilə sıfıra endirəcək. Təbii ki, Azərbaycan regionun həm siyasi, həm də iqtisadi cəhətdən güclü ölkəsidir və biz artıq bunu da düşmənin diqqətinə çatdırırıq ki, qəti şəkildə biz artıq həm hərbi və təhlükəsizlik məsələləri baxımından da regionun ən güclü, deməli, ordusuna malik ölkəyik. Və təbii ki, bu baxımdan hərbi komando birliklərinin yaradılması mühüm, tarixi, strateji əhəmiyyət kəsb edən bir məsələdir. Aydın Şəbnəm xanım, belə bir sualla davam eləmək istəyirəm. Gündəmin bir digər mövzusu isə Azərbaycan, Qazaxıstan və Türkiyə Xarici İşlər Nazirlərinin üç tərəfli görüşü ilə bağlıdır. Ümumiyyətlə, son zamanlarda Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə sıx əlaqələrinin qurulması, bərpa edilməsi xarici siyasətimizin prioriteti hesab olunur, deyə bilərik. Elə ölkə başçısının Özbəkistan olan səfəri də ki, qeyd edim ki, bu səfər də pandemiyadan sonra Azərbaycan prezidentinin ilk rəsmi səfəri idi. Məhz Özbəkistana olması Azərbaycan-Özbəkistan arasındakı münasibətlərin təbii ki, irəliləməsinə xüsusi əhəmiyyət kəsb edir və son olaraq da bu üç tərəfli görüş. Ümumiyyətlə, necə qiymətləndirirsiniz Azərbaycan xarici siyasətində Mərkəzi Asiyanın artıq önəminin artdığını? Bəli. Heç şübhəsiz ki, bu məsələlərə toxunduğumuz zaman biz bildirməliyik ki, Azərbaycan regionunda yaratdığı reallıqla regionun həm siyasi, həm iqtisadi, deməli, xəritəsini yenidən cızır. Və Qarabağ münaqişəsinin bitməsi ilə ümumiyyətlə cəmiyyətdə belə bir fikir formalaşdı ki, Azərbaycan Avropa İttifaqı olsun, təbii ki, Qərb bloku ilə və yaxud da Rusiya ilə münasibətlərini davam etdirməsi fonunda hansı ilə daha dominant münasibətləri qurmaq yolunu seçəcək. Amma heç şübhəsiz ki, cənab prezident çox vektorlu bir xarici siyasət yürüdür. Və biz artıq son zamanlarda atılan addımlardan onu deməyə əsas veririk ki, deməli, Mərkəzi Asiya respublikaları ilə olan münasibətlər artıq daha qabarıq formada üzünü göstərmiş olur. Təbii ki, bunun sadəcə regionda baş verən hadisələrlə sırf əlaqəsi var desək, yanılarıq. Heç şübhəsiz ki, qlobal müstəvidə atılan addımlarla, qəbul edilən qərarlarla və mən deyərdim ki, bəzən səmərəsiz nəticələrlə olduqca böyük deməli bir bağlılığı vardır. Bizim soykökümüz eynidir. Biz eyni dilə sahib ölkələrik. Və sizin də az öncə qeyd etdiyiniz kimi Özbəkistana olan səfər olduqca mühüm əhəmiyyətli bir səfər idi və bilirsiniz ki, son günlərdə Bakı-Tbilisi-Qars dəmir yolu üzrə yük daşımaların əhəmiyyəti artıb və sizin qeyd etdiyiniz o Azərbaycan, Türkiyə və Qazaxıstan Xarici İşlər Nazirlərinin görüşündə hörmətli bizim deməli nazirimiz Ceyhun Bayramov bu məsələnin üzərində xüsusilə dayandı. Və Özbəkistana səfərimizə dönərkən cənab prezidentin orada belə bir fikir səsləndirildi ki, artıq mərkəzi koridorun önəmi artır, mərkəzi dəhlizin önəmi artır və bu baxımdan da dövlətlər nəqliyyat və kommunikasiyaların genişləndirilməsi baxımından qətiyyətlərini ifadə edirlər. Hətta xatırlayırsınızsa orada belə bir fikir səsləndirildi ki, hökumətlər arası komissiyaların işinin mexanizmi nədən ibarət olması haqqında hər ay hesabat istəniləcək iki dövlət başçısı tərəfindən. Deməli, birmənalı şəkildə sizin də qeyd etdiyiniz kimi Mərkəzi Asiya dövlətləri artıq bizim xarici siyasətin tərtib istiqamət kimi müəyyənləşdirmişdir. Təbii ki, bütün bunların fonunda bir digər dövlət də var. Bu Qırğızstan dövlətidir ki, hansı ki bilirik ki 2022-ci ilin aprelin 20-sində Qırğızstan Respublikası ilə Azərbaycan Respublikasının deməli Nazirlər Kabineti arasında bir saziş imzalandı. Bu saziş iki dövlətin hava limanlarından, daha doğrusu hava məkanlarından birgə müştərək istifadəsi ilə bağlı idi ki, bilirsiniz ki, bugün artıq bunu Milli Məclis təsdiq etmiş oldu. Və bu baxımdan da Mərkəzi Asiya dövlətlərinin hər biri ilə ayrı-ayrıq iki tərəfli və çox tərəfli kontekstdə münasibətlər dərinləşdirilir. Və Qazaxıstandan artıq belə bir məlumat gəldi ki, bilirsiniz ki, Qazaxıstan prezidenti Tokayevin Azərbaycana səfəri gözlənilirdi və artıq səfərin vaxtı da məlum oldu. Qazaxıstan tərəfi bildirdi ki, avqust ayında Tokayevin Azərbaycana səfəri baş tutacaq. Və eyni zamanda biz bilirik ki, cənab prezident Türkmənistanın prezidenti Bərdü Məhəmmədovu deməli təbrik edərkən seçilməsi münasibətilə onu Azərbaycana dəvət etmiş oldu. Və bu baxımdan da qeyd etdiyim kimi iki tərəfli və çox tərəfli kontekstdə münasibətlərimiz dərinləşdirilir. Bu təbii ki, bir məqamda iqtisadi layihələrin icra edilməsi baxımından önəm kəsb edirsə, çünki siz bilirsiniz ki, Mərkəzi Asiya böyük bir bazardır. Və bu böyük bazarın olması həm də Zəngəzur dəhlizinin önəmini artırmış olur. Çünki cənab nazir də bildirdi ki, Zəngəzur dəhlizi
dəhlizi sadəcə region üçün vacib əhəmiyyət kəsb edən bir dəhliz deyil. Bu, eyni zamanda Türkiye ve Avropa İttifaqının özü üçün de vacib əhəmiyyət kəsb edən bir məsələdir ki, və Zəngəzur dəhlizinin artıq deməli Şərqi Asiya qədər uzanması gözlənilən bir məsələdir. Bu baxımdan təbii ki, qeyd olundu o kimi, Mərkəzi Asiyada qurulan dövlətlər həm siyasi baxımdan mühüm əhəmiyyət kəsb edir, həm də iqtisadi baxımdan mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda mən bunu bildirmək istəyirəm ki, dövlətlər arasında qurulan, dərinləşdirilən bu münasibətlər xalqlara və cəmiyyətlərə də sirayət edəcək ki, bu da uzun müddətli hədəflərə fokuslanmış, olduqca uzaq görən siyasətin bir parçasıdır və heç şübhəsiz ki, bu siyasətin memarı Cənab Prezident İlham Əliyev və xarici siyasətdə beynəlxalq müstəvidə Azərbaycanla hər zaman münasibətlərini atacağı addımları uzlaşdıran Türkiyədir və Türkiyə dövlətinin deməli başçısı hörmətli Rəcəb Tayyip Ərdoğandır. Bəli, Şəbnəm xanım, çox yaxşı vurğuladınız əslində. Bu da mənim növbəti sualımın əslində keçirdiyidir. Azərbaycan və Türkiyə arasındakı münasibətlər dostluq və qardaşlıq münasibəti həqiqətən dünya üçün çox böyük bir örnəkdir. Yəni, əgər regionda Azərbaycanla münasibəti yaxşı olmaq istəyirsən, Türkiyədən keçir hər hansı bir dövlətin münasibəti, eyni şəkildə də əksi. Elə bunun ən bariz nümunəsində biz Ermənistanla münasibətləri biz deyə bilərik. Azərbaycan regionda hər zaman sülhün və təhlükəsizliyin istəkçisi olub. Və belə bir maraqlı məqam var ki, Azərbaycan necə ki Ermənistanla sülh şəraitində yaşamaq istəyir, regionda sabitliyi istəyir. Bunun qarantiyə olaraq Türkiyədə Ermənistandan bunu tələb edir ki, yəni sülh və əminəmanlıq çərçivəsində münasibət, iki dövlət arasındakı münasibət düzəlməlidir. Və bu səbəbdəndir ki, Ermənistan və Türkiyə arasındakı münasibətlərin yenidən müzakirəsi üçün iyulun 1-də Viyanada bir görüş keçiriləcək. İstəyərdim ki, bu görüş barədə təxmini proqnozlarınızı bölüşəsiniz. Ümumiyyətlə, Nifər xanım, müharibə bitdikdən sonra Azərbaycan bildirdi ki, biz 6-6 əməkdaşlıq platforması üzərində dayanırıq və bu istiqamətdə artıq müəyyən addımlar atılır. Təbii ki, region dövlətləri baxımından biz bunu dəyərləndirməliyik. Həm İran, həm Rusiya, Türkiyə, Azərbaycan və Ermənistan baxımından. Hətta biz o platformada Gürcüstanı da görmək istədik. Amma siz bilirsiniz ki, burada artıq Gürcüstanla Rusiya arasında olan münasibətlər baxımından Gürcüstan ilk başlarda bu məsələyə müsbət baxmamış oldu. Bəli. Və bundan sonraki məqamında təbii ki, Azərbaycanla Ermənistanın münasibətlərinin normallaşması, sizin də qeyd etdiyiniz kimi, ümumiyyətlə Türkiyə ilə Ermənistanın münasibətlərinin normallaşmasından da keçir. Çünki biz bilirik ki, Ermənistanın konstitusiyasında regionun ən güclü dövləti olan, ümumiyyətlə NATO-da öz sözünü deyən Türkiyəyə qarşı ərazi iddiaları var. Bu, bilirsiniz, Cənab Prezidentin də ifadə etdiyim kimi olduqca absurd bir məsələdir. Və siz düşünün ki, beynəlxalq münasibətlər sisteminin ən güclü aktorları atacağı addımları Türkiyə ilə uzlaşdırır. Amma bu baxımdan cırtdan bir dövlət olan Ermənistanın belə bir təkəbbürlü iddiası qəbul olunmazdır və mən deyərdim ki, utopikdir. Təbii ki, son günlərdə ümumiyyətlə regionda bir qızğınlaşmanın bir şahidiyik. Və bilirsiniz ki, İranın Xarici İşlər Naziri Türkiyədə oldu və bu baxımdan regionda gedən məsələlərlə bağlı Türkiyənin Xarici İşlər Naziri ilə fikir mübadiləsi etmiş oldu. Və yaxın günlərdə İranda Azərbaycan, Türkiyə və İranın Xarici İşlər Nazirləri yenidən görüşəcəklər. Mən düşünürəm ki, artıq bu altı platformasının necə irəliləməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Ermənistan-Türkiyə münasibətlərinə dönəcək olarsaq, Azərbaycanın da, deməli, Türkiyənin də Ermənistana təklif etdiyi bütün o sülh sazişləri olsun, orada ehtiva olunan məsələlər olsun, bu həm də Ermənistanın xeyri ola bilən məsələlərdir ki, artıq Ermənistan diktə siyasətindən əl çəksin və batan cəmiyyətini xilas etsin. Təbii ki, bu baxımdan biz görürük ki, son vaxtlarda Ermənistanla Türkiyə nümayəndələrin arasında mütəmadi görüşlər keçirilir və növbəti görüşün artıq Viyanada olması həm Azərbaycanın artıq xarici siyasətində Mərkəzi Asiyanın prioritet qoyması baxımından, həm də ümumiyyətlə, Rusiya-Ukrayna münasibətlərinin, Rusiya-Ukrayna arasında baş verən hadisələr baxımından da olduqca mühüm əhəmiyyət kəsb edir. Təbii ki, Rusiya artıq Türkiyənin gücündən əmindir. Və bu baxımdan müəyyən mənada və konkret istiqamətdə baş verən hadisələrlə bağlı Türkiyənin onun yanında olmasında istəkli olduğu qədər həm də mən deyərdim ki, buna məcburdur. Və bu baxımdan artıq Ermənistanda anti-türk təbəqatla məşğul olanlar, Azərbaycana fob siyasətlə məşğul olanlar artıq bu reallığın fərqindədirlər. Və mən düşünürəm ki, son günlərdə Lavrovun da Azərbaycana gəlməsi, ümumiyyətlə həm İrana getməsi, İravana getməsi, sonra Azərbaycana gəlməsi və bundan öncəki məqamda
Türkiyəyə olan səfəri və orada Mövlüd Çavuşoğlu ilə mən deyərdim ki, atacağı addımları uzlaşdırmağa məcbur olması bu Azərbaycanın və Türkiyənin müştərək yürütdüyü koordinasiyalı siyasətin bir nəticəsidir. Təbii ki, Viyana görüşündən deməli gözləntilər olduqca böyükdür, müsbət istiqamətdədir və o bir daha onu deməli ehtiva edir ki, deməli Ermənistan və Türkiyə görüşünə gedərkən Türkiyə burada dominant söz sahibi olacaq. Çünki cənab prezidentin artıq o vermiş olduğu mesajlar bizə bunu deməyə əsas verir. Təbii ki, Kəlbəcər, Laçın və Göygöldən vermiş olduğu mesajlardan söhbət gedir. Və hərbi komando birliklərinin yaradılması istiqamətində Ermənistanla Azərbaycan sərhədi arasında mövqelərin möhkəmləndirilməsi baxımından olduqca mühüm əhəmiyyət kəsb edir. Biz eyni zamanda onu da nəzərə almalıyıq ki, bugün beynəlxalq münasibətlər sistemində deməli məsələlərin gedişatı elə bir istiqamətə deməli yönəlmiş oldu ki, hər bir mənada Ermənistan dalan dövlətə çevrilməkdə davam edir və bu baxımlandır ki, Ermənistanın regionda ümumiyyətlə bir dövlət kimi subyektliyini qoruması sırf Azərbaycanla Türkiyə ilə münasibətləri normallaşdırmaqdan keçir. Təbii ki, bu istiqamətdə addımlar atılır və bu istiqamətdə atılan addımlar sadəcə iki tərəfli və üç tərəfli baxımdan deyil, eyni zamanda çox tərəfli deməli kontekstdən həm Azərbaycanın, həm də Türkiyənin daha dominant söz sahibi olması xəbər verir. Yəni bu da deməkdir ki, əslində Ermənistan sultan başqa çarəsi yoxdur. Bir daha bunu təsdiqləmiş olursunuz siz də. Aydın Şəbinə xanım, çox sağ olun. Təşəkkür edirəm maraqlı müzakirələriniz üçün, xoş söhbətiniz üçün. Dəvət üçün mən təşəkkür edirəm. Sağ olun, var olun. Belə hörmətli tamaşaçılar, bir buraxılışımızın daha sonuna gəldik. Bugün studiyamızın qonağı politoloq Şəbinəm Həsənova ilə bərabər ölkənin daxili və xarici siyasətinin son gündəmini müzakirə etdik. Mən sizinlə növbəti verişlərə də sağollaşıram. Sağ olun, salamat qalın. Bizi izləməyə davam edin.